Hakerlerin başkasının Facebook hesabını ələ keçirməsinin bir neçə səbəbi var. Facebook vasitəsilə avtomatik giriş hakerlerin bir çox digər saytlara daxil olmasını təmin edir. Spammerlər abunəçilərinizə spam yollamaq üçün sizin akkauntdan istifadə edirlər. Bundan əlavə hesabınız təcavüzkarlara cinayət məqsədləri üçün istifadə edilə bilən çoxlu şəxsi məlumatlar verir. Əgər kiminsə sizin hesabınıza daxil olmasından şübhələnirsinizsə, onu yoxlamaq üçün asan bir yol var. Facebook səhifəsinin yuxarı sağ küncündə olan işarəni basın və açılan menyudan parametrləri seçin. Sonra təhlükəsizlik və giriş bölümünə girib, daxil olduğun yerə girin. Siz Facebook'a hansı ərazidən və hansı cihazla daxil olduğunuzu görəcəksiniz. Hər hansı bir şübhəli girişləri görsəniz, ehtimal ki, sizin hesabınıza daxil olublar. Sizdə hər hansı bir şübhə yaranıbsa, sadəcə olaraq sağda çıxmaq düyməsini basın. Hacker müvəqqəti olaraq hesabdan çıxarılacaq. Hesabına başqaları tərəfindən daxil olmanın başqa əlamətləri. Ad, doğum tarixi, e-mail, poçt ünvanı və ya parol dəyişdirilib. Kimsə sizin tanımadığınız insanlara dostluq göndərir. Hesabınızdan yazmadığınız mesajlar göndərilir. Sizin səhifənizdə yazmadığınız yazılar peyda olmağa başlayır. Bu halda nə etmək lazımdır? Səhifənizin parolunu dəyişin.